Come Bu gün Qarabağ qaziləri ilə Dövlət Neft Şirkəti əməkdaşları arasında növbəti qarşıdurma baş verib. Qarşıdurma nəticəsində Sokarın mühafizə dəstəsi Qarabağ əhalilərinə ağır bədən xəsarətləri yetiriblər. Sizin Sokarın işçiləri bu vəziyyətə gətirib? Necə oldu? Mən elə yola çıxdım, səs-küyü gördüm. Səs-küyü görəndən sonra arxadan kim idi burada? Sokarçısı idi. Yəni üstümə gəldiyini gördüm. Sokarçısı idi, almatır nə olurdu. Ondan sonra işim bitirmişəm, daha görmədim. Xəstəxanadan gəlirsiniz? Bəli. Hadisə zamanı çəkiliş edən jurnalistlər də Sokar əməkdaşları tərəfindən təzyiqə məruz qalıblar. Onların telefonları əllərindən alınıb, özlərinə isə bədən xəsarətləri yetirilib. Düşünüz əllər! Törəyin! Törəyin! Sokarın işçiləri, mülki geyimdə və formada olan işçiləri bu günlər Qarabağ qazilərinin aralarında insident yaşandı. O insidenti araşdıran zaman, araşdırmaq üçün biz əraziyə gəlmişdik. Sokarın işçiləri Qarabağ qazilərinə hücum elədilər, onlar döyməyə başladılar. Onlara qarşı gözünüzün zor... altında onlar edib elə. Bəli, Sokarın işçiləri Teymur Kərimov və məni video çəkdiyimizə görə bizi döyməyə başladılar. Hadisə yerinə polis çox gec gəldi, orada artıq döyülmüşdü. Mənim vəziyyətim çox pisdi, yıxılmışdım yerə, özümdə deyildim, özümə sonradan gəlmişəm və polis əməkdaşları biz götürüb 6-cı polis bölməsinə apardılar. Orada bizim izahatlarımız alınır. Deməli, Teymur Kərimov və mənim telefonlarımızı əlimizdən alıblar, Rövmə Qabudullayevin qoçuları. Qoçu dəstəsi saxlayır burada, jurnalist öldürür qoçu dəstəsində. Telefonlarımızı aldılar, indiyə kimi telefonlardan xəbər çıxmır. Bax, məni düz burada yerə yıxdılar, Tomazın altında döyməyə başladılar qoçuları. Silla Vran saxlayır.